Prezident İlham Əliyev Azərbaycan Respublikasının uşaqlara dair 2020-2030-cu illər üçün strategiyasının təsdiq edilməsi haqqında sərəncam imzalayıb. Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 32-ci bəndini rəhbər tutaraq Azərbaycan Respublikasında dövlət uşaq siyasətinin həyata keçirilməsi və uşaqların hüquqlarının müdafiəsinin kompleks şəkildə təmin edilməsi məqsədilə qərar alıram. 1. Azərbaycan Respublikasının uşaqlara dair 2020-2030-cu illər üçün strategiyası təsdiq edilsin. 2. Bu sərəncamın birinci hissəsi ilə təsdiq edilmiş strategiyanın həyata keçirilməsində əlaqələndirici orqan Azərbaycan Respublikasının Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi müəyyən edilsin. 3. Azərbaycan Respublikasının Nazirlər Kabineti bu sərəncamın birinci hissəsi ilə təsdiq edilmiş strategiyanın 2020-2025-ci illərdə icrası üçün fəaliyyət planının layihəsini 3 ay müddətində hazırlayıb Azərbaycan Respublikasının Prezidentinə təqdim etsin. Bu sərəncamdan irəli gələn digər məsələləri həll etsin.